ya ölməliyəm, ya prezidentlə görüşməliyəm. Mənim başıma gətirdiyi hadisəni mənim prezidentim bilməlidir. Çünki burada özbaşınalıq başalıb gedir. Rəsulova Batilə qonşuluğunda yaşayan Bəhruz adlı şəxsdən şikayətçidir. Onun sözlərinə görə, Bəhruz 2004-cü ildə onun evinin hasarının arxa hissəsini qazaraq ətrafını 5 metr dərinliyə salıb. Hazırda hasar qəzalı vəziyyətdədir. Rəsulova Batilə bununla bağlı əlaqədar qurumlara müraciət etdiyini deyib. Qurumların nümayəndələri hasarın qəzalı vəziyyətdə olduğunu təsdiqləyə bilər və onlar Bəhruzdan Rəsulova Batilə yenidən hasar tikilməsini tələb ediblər. Bəhruz hasarı natamam formada tikib. Qonşum Bəhruz 2004-cü ildən evimin hasarının arxa hissəsini 5 metr məsafəni dərinləşdirib, 3 metr hasar göydə qalmışdı. O hasar da 8 aydır qəzaya uğrayıbdı. Mən müraciət elədim Binəqədi rayon polis idarəsinin rəisi Namiq müəllimə, 40-cı polis bölməsinin rəisi Fahit müəllimə müraciət elədim. İcra hakimiyyətinə müraciət elədim. Binəqədi rayon polis idarəsinin rəis müavini Elman Seydov, Faik müəllim Binəqədi 40-cı polis bölməsinin rəisi, bir də Binəqədi rayon icra hakimiyyətinin nümayəndəsi Mirpaşa müəllim. Üçü gəldi bu sökülmüş hasarın, baxdılar, gördülər ki, bu həqiqətən də aşıb gəlir də, iki qat olub aşıb gəlir. Arxa hissəsi 5 metr məsafə götürülübdür torpağın. Üçü tapşırıq verdi ki, siz qəziya uğradıbsınız, torpağın götürülmə məsələsi ilə əlaqədar olaraq 5 metr hündürlüyündə hasar uçub gəlir. 8 metr hasar göydə qalıbdır. Çək, yenidən bu adamın hasarını bərpa ilə arxasında bərkir. Bu adam gəldi, hasarı söktü, dağıtdı, mənə bir ömrəsiz hasar tikirdi. 3 daş hörüb, 3 daşdan sonra 20 santim belində beton töküb, özü də əyri, əyri bir beton töküb deyik. Onu 20 santimlik daş düzəməli durmur üstündə. Mən dedim ki, mənim hasarım necədir? Elə də tikdir mənim hasarımı. Qanunun sənəti də yoxdur ki, deyəm elə bu qanunun sənəti var. Torpağı zəbt elədi, baxdı, boş torpaqdır. Zəbt elədi, torpağın 5 metr dərinliyini götürdü ki, mən burada ikinci ev tikdirəcəm. Mən 8 aydır müraciət edirəm polis idarəsinə, Binəqədi rayonuna, 40-cı polis bölməsinə, icriyə. Heç kim mənim şikayətimə baxmır. Bax, bu daşların hamısını, bu qalmışıq bu daşların ortasında. İndi bu dəqiqə həmən hasar qəziyə uğrayıbdır. Beton partlayıb neçə yerdən, artıq mənim 2 mərtəbəli evim gəlir, heç kim mənim şikayətimə baxmır. Qeyd edək ki, ev Rəsulova Batiləyə Prezident İlham Əliyev tərəfindən verilib. Bu evi mənə prezident tikdiribdi. Necə oldu ki, tikdiribdi? Mənim evimi Dövlət Neft Şirkəti qeyri-qanuni olaraq sökmüşdü iki evimi. Məhkəmədə 8 il məhkəmə stansiyalarını keçdik. Ondan sonra ağır xəstəlik əməliyyat keçdim. Aldığım pulu vermişdim əməliyyata. Əməliyyatdan sonra mən prezidentlə görüşməyə qərar aldım. Ya ölməliyəm, ya prezidentlə görüşməliyəm. Mənim başıma gətirdiyi hadisəni mənim prezidentim bilməlidir. Çünki burada özbaşınalıq başalıb gedir. Və görüşdünüz? Mən prezidentlə görüşdüm. Prezident əmr verdi ki, təcili sürətdə bu adamın evi tikilməlidir. Evin əşyalarına kimi yığılmalıdır. Bu adam qolundan tutub aparıb ötürdüsünüz orada. Mənim evimi tikilməsini tikdilər, bir il müddətində evi tikdilər, evin heç bir əşyasının zadını vermədilər, evin üst hissəsini, iki otağını remont elədilər, qalanı da bu günə kimi deyilə qalır. Yerli məmurlar icra hakimində xəbəri var ki, bu evi mənə evləri icazəsini prezident verib, icazəsini prezident tikdiribdir, amma polis idarəsinin rəisi Namiq müəllim də bu işin içindədir. Bilir ki, mənə prezident tikdiribdir bu evləri. Nə qədər əziyyətdən sonra prezidentlə görüşmüşəm, tikdirib. Ancaq prezident məni qəbul elədi, mənim şikayətimə baxdı. Bu məmurlar, icra hakim kimdir ki, onun prezidentin tikdirdiyi evin hasarını sökülü qoyur. Kanal 13-ün vasitəsilə prezidentə müraciət eləyirəm. Kömək eləsin mənə.
bu məmurlar heç bir şikayətə baxmır. Əgər prezidentə qarşı bu cür hörmətsizlik edirlərsə, bunlar cəzalandırılmalıdır. Mən Mehriban xanımdan xahiş edirəm. Prezident bunları vəzifəyə qoyur, hörmət edir. Bunlar prezidentin əməyini vururlar yerə. Prezidentin mənə titirdiyi, padarka elətdirdiyi evi məmurların öz başınalığından mənim evim sökülüb dağılır. Məsələ ilə bağlı qarşı tərəfindən mövqeyini işıqlandırmağa hazırıq.